Salam, hər vaxtınız xeyir olsun. Kanal 13-ün efirində xəbərlərə baxırsınız. Ölkədə və dünyada baş verən ən son olaylardan anında xəbər tutmaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videoların daha çox insana çatması üçün bəyənib paylaşmağı unutmayın. Sosial iqtisadi inkişafı üçün bugün dövlət başçısı İlham Əliyev sərəncam imzalayıb. Sərəncama əsasən Rəşad Ənvəroğlu Tağıyev Şəmkir rayon icra hakimiyyətinin başçısı təyin edilib. Prezidentin digər sərəncamı ilə Rafiq Cəlilov Cəlilabad rayon icra hakimiyyətinin başçısı təyin olunub. Azərbaycan Respublikasının prezidenti İlham Əliyev Rafiq Cəlilovu Cəlilabad rayon icra hakimiyyətinin başçısı və Rəşad Tağıyevi Şəmkir rayon icra hakimiyyətinin başçısı təyin olunmaları ilə əlaqədar video formatda qəbul edib. Dövlət başçısı qəbulda çıxış edib. Azərbaycanın əməkdar artisti Yaqub Zurufçu vəfat edib. Sənətçi bugün müalicə aldığı yeni klinikada koronavirustan dünyasını dəyişib. Qeyd edək ki, Zurufçu bir neçə gün əvvəl koronavirusa yoluxub. Yeni klinikanın reanimasiya şöbəsinə yerləşdirilib. Müğənni süni nəfəs aparatına qoşulmuşdu. Allah rəhmət eləsin. Polis postunu görən ermənilərin dizi titriyir. Görüs Qafan yolunda Azərbaycan polis postunu görən ermənilərin psixoloji dəstəyə ehtiyaclar var. Bu sözləri Görüs merinin müavini Karin Köçəryan bildirib. Hazırda burada vəziyyət hər saat dəyişir. Azərbaycan polisi yolla nəzarəti gücləndirir. Bütün İran nömrəli avtomobillər saxlanılaraq yoxlanılır. Lazımi işlər aparılır. Hələ ki, Ermənistan nömrəsi olan maşınlara dəyib dolaşan yoxdur. Amma siz təsəvvür edin, 30 ildir ermənilərin nəzarətində olan bir yolda Azərbaycan polisini görən erməni necə qorxmasın? Bu ermənilər oranı keçəndə dizləri titriyir. Onlara psixoloji dəstək lazımdır, deyə Karin Köçəryan qeyd edib. İrandan Ermənistana yük daşıyan tırlar və neft tankerləri Görüs-Qafan yolunda saxlanılıb və onlara sərhədi keçməyə icazə verilməyib. Sürücülər bildirir ki, yüklər Azərbaycana getmədiyi üçün sadəcə Ermənistana vergi ödəyiblər. Lakin hazırda sərhəddə ilişib qalıblar. Qeyd edək ki, vergi məcəlləsinin 210-cu maddəsinə əsasən ölkə ərazisinə daxil olan və ölkə ərazisini tərk edən zaman xarici dövlətlərin avtonəqliyyat vasitələri yol vergisinin vergi tutma obyektidir. Bu məcəlləyə əsasən avtonəqliyyat vasitələri yol vergisinə. Dövlət rüsumu haqqında qanunun 24-cü maddəsinə əsasən ölkə ərazisində beynəlxalq avtomobil daşımalarını tənzimləyən icazənin verilməsi üçün dövlət rüsumuna cəlb edilir. Hazırda gömrük orqanları tərəfindən qanunvericilikdə bu istiqamətdə nəzərdə tutulan müddəaların yerinə yetirilməsi bütün ölkə ərazisi üzrə təmin olunur. Bugün sosial şəbəkələrdə el arasında təlxəy kimi tanınan Vladimir Jirinovskinin canlı yayımda debat zamanı şalvarının əynindən düşməsi ilə bağlı görüntülər yayıldı. Video tez bir zamanda müzakirə obyektinə çevrildi. Vallah nə yalan deyim. Videoya baxanda adam bir oxa edib ürəyindən tikan çıxarır sanki. Dəfələrlə Azərbaycan xalqını ağır şəkildə təhqir edəndə, qoyun yerinə qoyanda bilmirdin, gün gələr, hesab dönər, bir gün sən də milyonların gözü önündə gülünc vəziyyətə düşərsən. Hərçənd bu adamın gönü o qədər qalındır ki, çətin belə şeylər onu utandırsın. Sonuncu dəfə elə Kanal 13-də İsfəndiyar Vahabzadə bu təlxəyin cavabını vermişdi. Valod, sluşi, jirni svinya, starı asol, ti qardata nas abazval baranami. Ondan sonra isə məlum oldu ki, sən demə, öz ölkəmizdə də yetəri qədər Jirinovskilər varmış. Əlqərəz, şalvarını bağlaya bilməyən birindən ağzını bağlamağı da gözləməyək. Necə deyərlər? Karvan, köpək məsələsi. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə, sentyabrın 15-də Bakıda və Abşeron yarımadasında hava şəraitinin yağmursuz keçəcəyi gözlənilir. Şimal-qərb küləyi gündüz şimal-şərq küləyi ilə əvəz olunacaq. Havanın temperaturu gecə 20-23, gündüz 27-30 dərəcə isti, Bakıda gecə 20-22, gündüz 27-29 dərəcə isti olacaq. Atmosfer təzyiqi 760 mm civə sütunu, nisbi rütubət 60-70, gündüz 40-45% olacaq. Azərbaycanın rayonlarında əsasən hava yağmursuz keçəcək, lakin gündüz bəzi dağlıq ərazilərdə şimşək çaxacağı, qısa müddətli yağış yağacağı ehtimalı var.
Səhər bəzi yerlərdə duman olacaq. Qərb küləyi ayrı-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 18-22, gündüz 30-35 dərəcə isti, dağlarda gecə 10-15, gündüz 17-22 dərəcə isti təşkil edəcək. Bax belə bugünlük və bu saatlıq bizdən bu qədər. Növbəti gündə görüşmək ümidi ilə hələlik.